Assalamu alaikum, hürmetlik savaqdaşlar. Tayyibe ders hanımızga hoş geldinler. Hazır biz Ərəb dili tərcümə dərsimizdən 8-ci dərsini oxuyumuz. Həm də biz bugünkü dərsimizdə Ərəb dildəki maqal təmsillərini qandaq tərcümə qilish haqqıda toxtulumuz. Həm də Ərəb dildəki maqal təmsillər başqa cümlə ya ki abzaslarını tərcümə qılınqanqa oxşumaydı. Qayıs tərəbini oxşumaydı o digəndə biz Ərəb dildəki maqal təmsillərini bir abzas ya ki bir tekst tərcümə qılğanğa oxşar sözmü söz tərcümə qılsaq o əsli ərəb dilindəki ifadəligən uqumni iddiyəni ifadə edə bilməyidi. İfadə edə pəsəm o cəllik ifadə edə bilməyidi. Şunun üçün maqal təmsilini tərcümə qılışda qanda qılımız digəndə ol bilən biz maqal təmsilini düşünümüz. Maqal təmsilini düşünüb boğandan kən bunu nədə işlətdi? Yəni ərəblər bunu nədə işlətdi? Qanda qıyadı işlətdi? Bunu biz düşünüb boğandan kən şunun oxşaş uyğur dildəki maqal təmsilini əkilib quyumuz. Gerçi bunun söz mü söz, mənəsi çünmüsüm o, muşu bu günçü tərcümə qılıdı. Maqal təmsilini tərcümə qılış uslub muşu. Məsələn, bugünkü dərsimizdəki birinci maqal təmsil, Əl-Əvvaru fi vostul umiyyən məlikun deydi. Əl-Əvvar deyəndim o, yəkçəşmə, yəni bir küzü qarğı. Umiyyən ço, bütün qarğı, yəkçəşmə, Ən nimə deydi o? Yəkçəşmə qarğıların arasında padişah deydi. Bunu sözüm söz tərcümə qılsaq, yəkçəşmə qarğıla, kör adamlar arasında padişah deydi. Sözüm söz tərcümə qılsaq, gerçə bunun bir paydalıq bir məna ifadə bəgən bolsun o, ərəb dildəki əsli, küçlük ifadə, küçlük iddia bunun da qanda qılınmaydı, ifadə edilməydi. Onda biz qanda qılımız, müşkil iddiyəni sürügən bizdəki maqal təmsilini əkib çoğun qüyümüz. Məsələn, qaysi, məsələn, yolda soqiyada maymun padişah deyən qoxşuqan. Demək, maqal təmsilini tərcümə qılıq üslubi muşu büyüncü buludu. Bunu uçnaq bilib, ödəb kəsanlar buldu, mən bununqa pəqət üç tane misal verdim. Maqal təmsilini udul vivas tərcümə qılmaq istəyir. Mən və şunlaqlı sələgə üç tane işləyidənə məşıq verdim. Məsələn, birincisi, Lüət lə tuəccilə aməlil yəvm iləl qədd. Bunu düşünüb olunlar, qıcan, bunu işləyisilər. İkincisi, Yevmun lek ve yevmun aleyk. Lek diyen imin ihbadlaydı, aleyk diyen imin ihbadlaydı. Biz bunu ilgirki derslerimizde sözler boğan. Mevtu alimin ke mevti umme. Bunun o udul kıldığı makal temsilini o bizde bah. Şöyle bu makal temsillerini düşünüp boğan dinkin bizden dilimizdeki muşu makal temsillerini ihbadlaydı gan makal temsillerini çoğu ekilip koyusuyla. Bunun çoğu söz mü söz mənisi udul kilişi şertemez. İkincisi, məsələn, islahul məvcud xeyrun min intizaril məfqud. İslah deyə nəmə? İslah qılış, onşaş, tüzəş. Məvcud, bağ nəsini, məvcud nəsini? Məvcud bağ nəsini islah qılış, yaxşı, yox nəsini kütkəndin, deyil. Bu, bir bizgə paydalıq bir iddiyəni ifadə edib bədi. Amma biz bunu müşbət tərcəm qılsaq, cansız mənə çıxıb qalıdır. Bizdə müşu mənini ifadə edəyəm üçün maqal təmsil var. Məsələn, məvcud nəyəsindən tüzəş, yoxunu kütkəndən yaxşı. Oyləb baxsaq, uyğur dilimizdəki muşunu qonun maskildiğən, muşu iddiyəni sürüdüğən qayısı maqal təmsili var. Əlbəttə, ətik quyruqdın, bugünkü öpki yaxşı digən qoxşıqan maqal təmsili var. Mən muşunu qoxşıqan sələgə üç dənə maqal təmsili bədim. Muşunu məsələ, uyğur dildə çoxun bunun udul kildiğən maqal təmsili bana bədim, şunu tepib quyusilə. Məsələn, فلا عجلة الندامة وفي التأني السلامة. شكنسة أطلب تظفر. شكنسة يد واحد لا تصفق. ونن يمكن العبد يقرع بالعصا والحر تكفيه الإشارات أيضا. أند بنو بس سوز مسوي ترجمة قصة عن بلدو بتشن شكن دعو العبد ديجان قول Yəqraqdın baş qurludu deyən gəb. Baş qurludu nəyə bilə əsa, hasıl təyək qılan baş qurludu qol. Vəl-hürru, hür adəm təkfihil işara. Hür adəm onunqa işarət kupayı qıldı deydi. Əmdə bunu mas qıldıqan bir maqal təmsili bizdə bax. Bizdən də qulluq cəmiyyət tariximiz olmağa çıqa qul, hür deyib misal kəltəmsin bunu. Ləkin, müşxil mənini ifadələydiğən, müşxil iddiyəni ifadələydiğən maqal təmsili çox bax. Məsələn, qaysi? Aqılığı işarət nadanğa cualdoz deyən qoxşuqan. Demək, maqal təmsil tərcəmə qılış usulü başqa
şiir yoki boshqa nasr boshqa maqolani tarjima qilganda qat'iy o'xshamaydi. Demak, maqol tamsil tarjima qilganda uni so'zma-so'z emas, shuning uchun mos keladigan, shu idiyani ifodalaydigan bir maqol tamsilni aytamiz. Mushunga o'xshash masalaga 3 dona misol berdim. Birinchisi idrib al-hadida wa huwa hami. Mushunga mos hatto Sözmü söz mas kep kaldı ya manın ki bizdeki makal temsili ama Arap dildeki makal temsili sözmü söz tercümesi mas kep kaldı bir makal temsili var. Şimdisi el aklus selim fil cismi selim bu nokumun ne ayeti mas kep kaldığından birisi var. El cubban yemut elf merra ve şuca merra. Demek makal temsilinin tercüme kılış usulü muşu bu için mağdı. Demek bugünkü dersimizde şu makal temsillerini tercüme kılış hakkında doktorumuz. İnşallah kileriki saatlik dersimizde xabar tercüme kılış hakkında doktorumuz. Bunda bu sabah başla bugünkü dersimiz. Muşa'ya da yaklaştık. Kileriki saatlik dersimizde köşeyle. Selamun aleyküm. لو قد ذقت من حلواه طعما لا أثرت التعلم واجتهدت ولم